Erməni saytları Bakıda həbsdə olan Ruben Vardanyanın səs yazısını yayıb. Global Info xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu danışıb. O qeyd edib ki, Vardanyan səs yazısında 39 il əvvəl SSR dövründə hərbi xidmətə çağırıldığını və xidmət üçün Bakıya göndərildiyini bildirib. Bu zaman güya zabitlərdən biri ona yaxınlaşıb, 300 rubl qarşılığında Vardanyanı xidmət üçün Ermənistana göndərəcəyini vəd edib. Vardanyan zabitə bildirib ki, bu qədər pulu yoxdur. Rubenin sözlərinə görə, güya sonda əskər yoldaşlarının köməyi ilə 50 manata Bakıdan Ermənistana köçürülüb. Elxan Şahinoğlu bildirib ki, Vardanyanın bu səs yazılarının yayılmasında məkirli niyyət var. Stat, Vardanyandan başqa məhkəməsi davam edən digər ermənilərin bəyanatları erməni mediasında yayımlanmır. Özünü fərqləndirmək istəyən Vardanyanın məqsədi aydındır. O bu yolla özündən Nelson Mandela düzəltmək istəyir. Ancaq Nelson Mandela Cənubi Afrika Respublikasının həbsxanasında ağır şərtlər altında saxlanılırdı və ailə üzvlərinə bəyanatlar, uzun mətnlər göndərə bilmirdi. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.